Bugün Zaqatalada baş verən dəhşətli qəzada ölənlərdən biri qazi olub. Qəzada həlak olan Samir Həsənov həm də Zaqatala rayonu Bəhmətli kənd orta məktəbində hərbi hazırlıq müəllimi vəzifəsində çalışırmış. Qeyd edək ki, VAZ-21013 markalı avtomobilin Chevrolet markalı avtomobilə çırpılması nəticəsində Samir Həsənov ağır xəsarət alıb, o xəstəxanaya çatdırılsa da orada dünyasını dəyişib.